COVID pasportu olan insanların hal-hazırda şənliklərə, toy mərasimlərə və idman zallarına buraxılması təmin olunur və növbəti mərhələdə sentyabrın 1-dən başlayaraq bu qaydanın bütün ictimai yaşayış obyektlərinə, bütün mehmanxanalarda və bütün iri ticarət mərkəzlərində mütləq tələb olunacaqdır. Növbəti mərhələdə digər hal-hazırda məhdud olan, yəni teatr, kinoteatr və digər məhdudiyyətlərimizin də açılması məhz bu tələblə həyata keçiriləcəkdir. Yəni COVID pasportu olmayan şəxslərin ictimai yaşayış obyektlərinə, mehmanxanalara və iri ticarət mərkəzinə daxil olmasında məhdudiyyətlər tətbiq olunacaqdır. Hal-hazırda bunun operativ təmin edilməsi məqsədilə Asan Xidmət tərəfindən xüsusi bir tətbiq, xüsusi bir smartfonlar üçün tətbiq hazırlanıbdır, proqram təminatı. Həmin o proqram təminatı istənilən smartfonda istifadə oluna bilər və bütün deməli, bu obyektlərdə həmin proqram təminatı vasitəsilə çox tez bir, çevik bir formada daxil olan insanların COVID pasportunun yoxlanılması təmin olunacaqdır. Bu proqram təminatı haqqında ASAN tərəfindən də xüsusi bir pres konferans keçiriləcək və onun haqqında ətraflı məlumat veriləcəkdir.